Yerli media və GHT rəhbərləri, blogerlər və ictimai fəallar Ağdama səfər ediblər. Səfər iştirakçıları rayonda mina təmizləmə prosesini izləyiblər. Daha sonra Cümə məscidində, Şahbulaq qalasında və Ağdamın digər dağıdılmış ərazilərində olublar. Ermənistanın törətdiyi hərbi cinayətlərin nəticələrini öz gözləri ilə görüblər. Çox böyük bir şeydir, yəni belə sözlə ifadə olunmazdı. Yəni burada belə bilmirəm ki, bunu çəkəndə foto adamın üstünə gəlir. O ki, qaldı bu məsələlərin mətbuatda işıqlandırılması, yəni jurnalistlər əlbəttə bu hissinə olan məsələ deyil. Bu peşəkarlıqla bağlı olan məsələdir. Bu səfər bizim üzərimizə bir jurnalist üçün çox böyük məsuliyyət qoyur. Yəni biz son damla qanımıza qədər, necə ki, bax, biz dayandığımız bax, bu yerdə şəhidlərimizin qanı tökülür, qazilərimizin qanı tökülür. Son damla qanımıza kimi jurnalist olaraq biz də mübarizə aparmalıyıq. Bütün bu vəhşiliyi bütün dünyaya çatdırmalıyıq və dünyanın gözünü açmalıyıq. Qeyd edək ki, səfər prezidentin tapşırığına əsasən həyata keçirilib. Səfər iştirakçılarını prezidentin köməkçisi Hikmət Hacıyev müşahidə edib.